Salam, hər vaxtınız xeyir, hörmətli seyirciler. Bugünkü bizim mövzumuz büdcə sahəsində çalışan baş mühasiblərə aiddir. Onlar hansı halda sertifikat imtahanının birinci mərhələsindən azad olunurlar? Ekranda gördüyünüz kimi bu hissəyə nəzər yetirmək lazımdır. Nazirlər Kabinetinin 237 nömrəli 22 May 2019-cu il tarixli qərarında qeyd olunub ki, ekranda da görürsünüz, 2.9-cu hissəsində ictimai sektor üçün mühasibat üsulunun beynəlxalq standartları üzrə 1 və ya 2 səviyyə peşəkar mühasib sertifikatını əldə etmək üçün müraciət etmiş namizəd İctimai sektor üçün imtiyazlı maliyyə və mühasibatlıq institutunun sertifikatına malik olduğu hallarda keçiriləcək imtahanın birinci mərhələsindən azad edilirlər. Yəni, CİPFA sertifikatını əldə etmiş şəxs sertifikat imtahanının birinci mərhələsindən azad olunur. 1 və 2 səviyyə peşəkar mühasib sertifikatı nə deməkdir? Ekranda da görürsünüz. Birinci səviyyə və bunu mən daha qısaldım ki, siz görə bilərsiniz. Birinci səviyyə yerli xərclərdən maliyyələşən büdcə təşkilatlarına, ikinci səviyyə isə mərkəzləşdirilmiş xərclərdən maliyyələşən büdcə təşkilatlarına və illik maliyyə hesabatlarını və ya birləşdirilmiş maliyyə hesabatlarını dərc edən publik şəxslərə aiddir. Gördüyünüz kimi, 1 və 2 səviyyəli peşəkar mühasib sertifikatının açıqlaması bu cürdür. Və bu sertifikatları almaq üçün hara müraciət edilmək lazımdır? Bunun üçün bu təşkilatın özünün saytı var. Və bu sayta daxil olub, gördüyünüz kimi, belə bir saytdır və bu sayta daxil olub, əlavə informasiya əldə etmək olar. Qeyd edim ki, bu təşkilatın baş ofisi Londonda yerləşir, yəni İngiltərənin paytaxtı olan London şəhərində və burada bir çox suallara aydınlıq gətirmək üçün hissələr mövcuddur. Bizə lazım olan hissə isə onlayn imtahandır. Onlayn imtahanda iştirak etmək üçün qeyd olunan bu hissəyə daxil olmaq lazımdır. Bu hissədə artıq onlayn imtahan üçün suallar qeyd olunub və həmin suallarla tanış ola bilərsiniz. Bunun üçün siz ingilis dilində bilməyiniz vacibdir, çünki beynəlxalq bu sertifikatdır və suallar ingilis dilində qeyd olunur. Və burada gördüyünüz kimi sualları, sizə maraqlı olan sualları sıxdıqda siz imtahanın nə vaxt keçiriləcəyi tarixdə və ya onlayn imtahan keçirildikdə
müəyyən problemlər yaradıqda onun həlli prosesi hər bir şey burada qeyd olunub. Və bu hissəni sıxdıqda artıq həmin suallara aydınlıq gətirilir. Gördüyünüz kimi sıxdıqda belə bir hissə açılır və burada bütün detallara cavab verilir. Bundan əlavə imtahanın keçirilməsi üçün burada broşura da mövcuddur. Yəni buradan yükləyib tanış ola bilərsiniz. Bunun üçün siz bu hissəyə daxil olmalısınız. Və daxil olduqda özünüzə broşüraları yükləyib gördüyünüz kimi biri mən yükləmişəm. İmtahana girişlə bağlıdır. Və burada sertifikatın alınması üçün hissələr də qeyd olunub. Bundan əlavə təşkilatın fəaliyyəti ilə bağlı PDF formatında broşüralarda mövcuddur. Həmin broşüralardan da tanış ola bilərsiniz. Və təşkilatla necə əlaqə saxlamaq lazımdır? Gördüyünüz kimi sayta daxil olub kontakt cifa hissəsinə çıxdıqda onun harada yerləşdirdiyi, yəni baş ofis haradadır, hansı küçədədir və telefon nömrələri burada faks və həmçinin qeyd olunub. Eləcə də elektron ünvan və harada yerləşir. Gördüyünüz kimi Şotlandiyada var Cipvanın ofisi. Şimali İrlandiyada mövcuddur. Hətta Pakistanda da Cipvanın ofisi var. Bu təşkilata üzv də olmaq olar və onun diplomunu da almaq olar. Eləcə də bu təşkilatda işləmək də olar. Yəni sayta daxil olub ətraflı bunlarla tanış ola bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlığına qalın.